Azərbaycanımın, Azərbaycan ordusunun qəhrəman oldu, Ali Baş Komandan. 44 günün içində o boyda dağlı yerləri, Qarabağı aldınız, böyük qəhrəmanlıqdır. Azərbaycan xalqı sizlə fəxr edir. Allah qorusun. Siz cəmaata ruh verdiniz, cəmaata inan verdiniz, siz cəmaata ölkə qaytardınız, sizlərlə vətən qaytardınız, torpağımızı qaytardınız. Bu bizim hamımızın qələbəsidir. Bəli, hamımız Azərbaycan xalqının qələbəsidir. Amma qələbəsidir, düzdür. O qələbəni rəhbəri lazımdır. O qələbəni yerinə yetirməkdən ötəri, qələbəni almaqdan ötəri rəhbər lazımdır. Bu qələbədə veteranların da payı çoxdur. Siz nümunəsiz, hamımız üçün. Siz İkinci Dünya Müharibəsində qəhrəmanlıq göstərmişsiniz, böyük fədakarlıq göstərmişsiniz. Ondan sonra da həmişə fəal olmuşsunuz. Sizi mən yüksək ordenlə təltif eləmişəm. Bu Azərbaycan dövlətinin ən ali ordenlərindən biridir. İstiqlal ordenidir, siz buna layiqsiniz. Çünki siz öz həyatınızla istiqlal ideyalarınızı tərənnüm eləmişsiniz və müstəqillik dövründə sizin fəallığınız, sizin sözünüz, qətiyyətli addımlarınız, dövlətçilik işində gördüyünüz işlər yəni bizim üçün çox əzizdir və nümunədir. Və hər zaman sizinlə və digər veteranlarla 9 may günündə görüşəndə Qarabağ haqqında biz danışırıq. Qarabağ haqqında danışırıq. Ancaq. Və mən deyirdim ki, gün gələcək, biz torpaqları azad edəcəyik. Gün gəldi. Sonra Prezident İlham Əliyev Fatma Səttarovaya İstiqlal Ordenini təqdim etdi və ona möhkəm can sağlığı arzuladı.